Mas eləmir adam. Ya sən niyə orada uzanmışsan ki? Nəfər var ya. Divara yapışmışam deyə Sən Allah qəla verməsin ha Daşma da, göydən düşdü yə Hala Can var görəsən Mürtdaşma, batozum yoxdur. Ola çox yuxarıda deyə bir at, mən burdan çıxınca day. Bax oldu. Baş şükür Allah. Mən burdan çıxarıq. Batozun olmamağı pis oldu. Burdan çıxmaq istəmirəm, gəlir.
Ama bu ne diye suyun altında? Bakacaklar ya bunlar bana. Suyu da istifadə edəmirəm axı. Bu MP oynayacağım ya. Valla bunun gülləsini də düzeltməliyəm. Düzeltməliyəm deyəndə lazım hesaba girəndə bir tər olma. Öldürdüm bunu. Ya buna bak, bayağı iyi diye. O çıxdı məncə, mən nəsə alacaqdım buradan, bura niyə girdim qardaşımsan? Ha, bombom yoxdur. Tanımırsan Zeynova. Her şeyi de atmışsan yukarıda. Ala bu araba. Ne söyle çoğu şeytan. Yok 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 yok. Hey bro, ne yapıyorsun? Dedim bunlar iki nəfər diye. Geçtirəm. Ola bunlar üç diye. Baya bunlar üçlər. Olan ne alandı? Heç nə bilmirəm, var yəqində olan. Məzələnmədi, ala. Yə
Ya sen niye orada uzanmışsın ki? Ala, mıttaşma. Ay, məzələnmə. Onun başına oynaşdım, ey sənir.